İstanbulda yerleşen 5 vilayətdə Sedat Peker və adamlarına qarşı keçirilən əməliyyatda 52 şübhəli şəxs saxlanılıb. Əməliyyat keçirilən evlərdə isə külli miqdarda silah-sursat aşkar edilib. Bu evlərdə 16 tapança, 9 tapança darağı, 3 of tüfəngi, 54 deşici və kəsici alət, 2 qoruyucu jilet, 1270 patron, 8 snayper nişancahı, çoxsaylı çek və gizli sənədlər ələ keçirilib. Sözü gedən ünvanlardakı əməliyyat polis tərəfindən də lentə alınıb. İstanbul polisi də hadisə ilə bağlı məlumat yayıb. Barələrində həbs qəti imkan tədbiri seçilən 63 nəfərin daxil olduğu qruplaşmanın liderinin Sedat Peker olduğu bildirilib. Qruplaşmanın lideri Sedat Pekerin hazırda ölkə xaricində olduğu deyilir. İstanbul polisinin mütəşəkkil cinayətkarlıqla mübarizə şöbəsinin qrupları Sedat Peker və adamlarının 2018-2019-cu illər arasında soyğunçuluq, qəsdən sağlamlığa xətər yetirmə, adam öldürmə, təhdidlər və rüşvət kimi cinayətlər daxil olmaqla 24 fərqli cinayətdə iştirak etdiklərini müəyyənləşdiriblər. Əməliyyatlar 9 aprel səhər saat 6-da İstanbul, Ankara, Kocaeli, Trabzon və Hatay'da olmaqla toplam 121 ünvanda keçirilib. Qeyd edək ki, mətbuatdakı iddialara görə hazırda Almanya'da olan cinayetkar dəstənin başçısı Azərbaycanlı millət vəkili Adil Əliyevlə hansısa əlaqələri var. Belə ki, Avropadakı Azərbaycanlı mühacirlər məhz Sedat Pekerin əli ilə onlara müəyyən baskılar olunduğunu bir müddət əvvəl iddia etmişdilər. Thank you.